Səhərin bu saatlarında görəsən paytaxtın hansı yollarında sıxlıq var və hansı yollarla daha rahat hərəkət etmək olar? Xüsusən də həftə sonuna doğru gedirik. Həftənin sonuncu iş günü adlandırırıqsa cümə gününü, o zaman evdən işə hazırlaşanlar yollardakı vəziyyəti daha yaxından izləmək istəyirlər. Odur ki, gəlin bununla tanış olaq, hal-hazırda bağlanacaq əməkdaşımıza. Nilufər, sabahın xeyir olsun. Sabahınız xeyir, sizi və bütün tamaşaçılara salamlayıram. Bəli, sizin də qeyd etdiyiniz kimi artıq həftənin sonuncu iş gündür və biz də Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzindəyik. Gəlmişik, görək hansı yollarda tıxacar və ya hansı yollar var ki, sizin üçün alternativdə olar. Elə başlayaq 20 yanvar dairəsindən. Elə hazırda gördüyümüz kimi burada bir sıxlıq müşahidə olunur. Artıq dəqiqələrdir ki, bu yolda sıxlıq var, tıxac olmasa da yol yüklənmiş vəziyyətdədir gördüyünüz kimi. Və artıq yol polisləri yolu nizamlayırlar ki, burada tıxac və sıxlığın qarşısı alınsın. Bundan başqa Keçək Nəsimi rayonu Ala Mustafa küçəsi istiqamətindən 3-cü mikrorayon dairəsində burada körpünün üst hissəsində şəhərə gedən istiqamətdə maşınların intensivliyi müşahidə olunsa da tıxac və sıxlıq yoxdur. Yasamal rayonunun istərdim ki, bir neçə hissəsinə nəzər salaq. İlk öncə Həsən bəy Zərdabi adlandırdığımız Qələbə dairəsinə baxsaq, burada artıq yol tamamilə yüklənmiş vəziyyətdədir. Görürsünüz ki, artıq maşınlar dayanmış və durmuş vəziyyətdədir yolun bir hissəsində. Əsasən də bu şəhərə gedən istiqamət var ki, burada yol tamamilə yüklənmiş vəziyyətdədir. Ancaq Mikail Hüseynov küçəsinə nəzər salsaq, siz buradan keçəcəksinizsə, bu yolda tıxac və sıxlıq ümumiyyətlə yoxdur. Yol tamamilə boş vəziyyətdədir. Ara sıra biz maşınların keçdiyini görürük. Yasamal rayonunun digər istiqamətdən nəzər salmaq istəyirəm. Az öncə qeyd etdiyimiz kimi Tiblisi və İzmir küçəsinin kəsişməsində yenə də yolun bir hissəsində yol yüklənmiş vəziyyətdədir. Ancaq digər istiqamətdə ümumiyyətlə maşının hərəkətini biz görmürük. İstərdim keçək mərkəzi küçələrdən biri olan Nizami rayonu Heydər Əliyev prospekti istiqamətində. Burada yolun bütün istiqamətlərində intensiv hərəkəti biz görürük. Burada tıxac və sıxlıq yoxdur. Yol normal vəziyyətdədir. Yəni, buradan keçəcəksinizsə tıxaclı qalmaq ehtimalınız ümumiyyətlə yoxdur. Nizami rayonu digər istiqaməti var ki, Koroğlu metro stansiyasının üstündə. Burada demək olar ki, həm səhər, həm də axşam saatlarında biz tıxacla qarşılaşırıq. Elə indi də biz yaxından baxsaq, şəhərə gedən istiqamətdə yol tamamilə dayanmış vəziyyətdədir. Burada tıxacı var və yol tamam yüklənmiş vəziyyətdədir. Əgər buradasınızsa və buradan keçəcəksinizsə, tıxacda qalacaqsınız. Ancaq Xətai rayonu Yusif Səfərov küçəsi istiqamətində nəzər salsaq, burada yəni yolun hər iki istiqamətində maşınların intensivliyi görürük, yəni ki, maşınlar intensiv şəkildə hərəkət edirlər. Tıxac və sıxlıq yoxdur, ümumiyyətlə maşınlar az sayda hərəkət edir. Yasamal rayonunun Tiblis prospektinin digər istiqaməti var ki, Nəqliyyat Nazirliyinin yan hissəsində yenə də Yasamal rayonu ümumiyyətlə hal-hazırda sıxlıq olan bir istiqamətdir gördüyünüz kimi. Yasamal rayonunun bir çox istiqamətlərə nəzər salmışıq və elə burada da sıxlıq müşahidə olunur, tıxac olmasa da. Keçək əsas prospektlərdən biri olan Azneft dairəsində. Azneft dairəsində 10-15 dəqiqə öncə burada tıxaca sıxlıq müşahidə olunsa da hal-hazırda yol polisləri tərəfindən tıxaca sıxlıq nizamlanır və yol qaydasındadır. Keçək Nəsimi rayonu Rəşid Behbudov küçəsindən Füzuli küçəsinin kəsişməsinə belə deyək. Burada görürük ki, yol yüklənmiş vəziyyətdə deyil, amma maşınların intensivliyi və biraz da olsa sıxlığı müşahidə olunur. İstərdim keçək ən çox sıxlıq olan istiqamətlərdən birinə, Binəqədi rayonuna. Binəqədi rayonunda ümumiyyətlə əsasən avtovağzalda biz tıxaca sıxlıq müşahidə edirik. İndi isə bu Atatürk prospektidir. Ayna Sultanovanın parkı istiqamətində burada tıxac olmasa da bir sıxlıq müşahidə olunur. Əsasən də bu şəhərə gələn istiqamətdə maşınlar çox yavaş sürətlə hərəkət edirlər. Son olaraq istəyərdim baxıq Cavanşir körpüsünün üzərinə. Burada əsasən biz səhər saatlarında sıxlıq və tıxac görsə də hal-hazırda həftə sonuna doğru getdiyimiz üçün bu yolda tıxaca sıxlıq yoxdur, yol boş vəziyyətdədir demək olar. Sadəcə işıq fora görə burada bir dayanmış vəziyyətdədir maşınlar. Bəli, mən sizə hal-hazır 2 dəqiqələr olan məlumatı çatdırdım. Həftənin sonuncu iş günü olduğu üçün və artıq yay olduğu üçün belə deyək ki, müəyyən yollarda artıq tıxaca sıxlıq azalıb, əsas prospektlərdə biz bu yolların yüklənmiş olduğunu gördük.